ama belə olubdur əvaya. Sanmıyon ki yalandır, həqiqidir olandır. Kasıtılır həyatı, çox sıxır camahatı. Söhbət atım yerində, rayonların birində. Bir dənə cavan varmış, haqqa tərəfdarmış. Uzun sözün qısası, varmış bir anası. Onu ilə fəxr edirmiş, haq yolunu gedirmiş. Bir gün o qoca ana, söylədi ki oğlana. Gedir ömür kervanım, ay sənə qurban canım. Gəzirsən, əylənirsən, bəs hatan evlənirsən. Oğul eşidi bir sözləri, işıqlandı gözləri. Dedi ki, ay əziz ana, düşmə qəmə hicrana. Qoy deyim həqiqəti, sevirəm bir afəti. Namuslu qeyrətlidir, abırlı ismətlidir. Razılığı verərsən, o qıza elçi gedərsən. Ana dedi ki, razıyam, bir işdən narazıyam. Bunu mənə tez deyərdin, bir kəlmə söz deyərdin. Göstər mənə adresi, o qızı sən sunalım mən, sonra rahat olum mən. Oğul da razılaşdı, ana durub azılaşdı, sevinci ilə gülə gülə, tez yollandı qız gilə, gedib alıb əcabı.